Salam əziz tamaşaçılar, Baku TV-nin komandası Laçın sərhəd buraxılış məntəqəsindən işini davam etdirir. Bildiyimiz kimi bu gün 30 avqust tarixində Fransa şəhərlərinin təşkil etdiyi dırnaq arası humanitar karvan görünür ərazisinə gəldi və bir neçə saat burada oldu. Biz sizə indi həmin kadrları nümayiş etdirəcəyik. Demək, bir neçə saatlıq burada dayandıqdan sonra həmin karvan dönərək üzü Gorus istiqamətinə hərəkətə başladı. Karvanın hansı istiqamətdə dəqiq getdiyi haqqında məlumat verə bilmərik. Ola bilsin ki, hardasa Gorus ərazisində və yox da ki, elə Gorus şəhəri ərazisində dayanıb bir mətbuat konfransı verəcəklər. Azərbaycanlılar bütün və Azərbaycanı bütün çirkinliklərdə ittiham edəcəklər amma bunun artıq biz üçün heç bir əhəmiyyəti yoxdur. Çünki öncə də qeyd etdiyimiz kimi bura şərti sərhədddir və burada sərhəd rejimi tətbiq edilir. Burada Azərbaycan sərhədçiləri dayanır və Azərbaycan gömrüyünün nümayəndələri giriş və çıxışı nəzarət altında saxlayır və hər hansı bir yük daşıma təbii ki Azərbaycan tərəfi ilə razılaşdırılmış formada həyata keçirilməlidir. Məsələn, digər tərəfi ondan ibarətdir ki, öncə də qeyd etdiyimiz kimi, Azərbaycanın hər hansısa bir bölgəsində humanitar böhran yaşanmır və Azərbaycan hər hansısa bir ölkəyə və beynəlxalq təşkilatlara humanitar yardımla bağlı müraciətlər etməyib. Ona görə də bu gün və bundan öncəki dövrdə humanitar yardım adı ilə göstərilən şou sözün əsl mənasında şoudan artıq bir məsələ deyil. Əgər ə, Azərbaycanın Qarabağ bölgəsində yaşayan erməni əsilli əhalinin hər hansı bir ərzaqa ehtiyacı varsa, mərkəzi hökumət tərəfindən, yəni rəsmi Bakı tərəfindən bu ərzaq təminatı təmin edilə bilər. Bu gün burada gördüklərimiz isə ə, artıq bu haqqda danışmışdıq ə, və kadrlarda da bir daha təkrarlay deyirsiniz ki, ə, Fransanın təşkil etdiyi dırnaqarası humanitar karvan ərazini tərk edib gedir yerdə qalanlar isə Spyka şirkətinə məxsus olan avtomobillərdir. Onlardakı iyul ayının 26-sından bu ərazidə qalmaqdadır. Hələlik bu səhifədə çatdıracağlarımız bu qədər. Növbəti buraxılışlarda görüşənədək, sağlamat qalın.